İran koronavirusla mübarizəyə və ölkə iqtisadiyyatına dəyən ziyanın aradan qaldırılmasına 23,8 milyard dollar ayıracaq. Qalanews.com saytı xəbər verir ki, bu barədə İran hökumətin sözçüsü Əli Rəbbi deyib. Onun sözlərinə görə sahibkarlara və şirkətlərə 17,87 milyon dollar həcmində güzəşli kredit ayrılacaq. Bundan əlavə dövlət büdcəsindən ayrılan vəsait daha çox xəstəxanaların tibbi avadanlıqlarla təchiz olunmasına yönəldiləcək. Qeyd edək ki, İranda 32,332 nəfərdə koronavirus aşkarlanıb, 2,378 nəfər isə həyatını itirib.